Son zamanlar tez-tez yol nəqliyyat hadisələri baş verir. Baş verə biləcək qəzaların qarşısının alınması üçün hansı tədbirlər görülməlidir? Yol hərəkəti iştirakçılarının maarifləndirilməsi və onları təhlükəsizlik qaydalarına əməl etmək istiqamətində Baş Dövlət Yol Polisi İdarəsi hansı addımlar atır? Oxaca açıqlama verən Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Rüfət Quliyev bildirib ki, Baş Dövlət Yol Polisi İdarəsi tərəfindən hazırlanmış bukletlər mütəmadi olaraq sürücülərə və piyadalara təqdim olunur. Belə maarifləndirici bukletləri ölkə ərazisində, dövlət yol polisi stasionar postlarında, xüsusilə də şəhərin küçə və prospektlərində sürücülərə və piyadalara təqdim edirik. Bu cür tədbirlərin əsas mahiyyəti yol hərəkəti iştirakçılarının maariflənilməsi ilə yanaşı, sürücüləri buletlərdə uşaqlar tərəfindən çəkilmiş yol hərəkəti təhlükəsinə aid rəsm işləri ilə tanış edib, yol hərəkəti qaydalarını pozmamağa dəvət etməkdən ibarətdir. Maariflənilici tədbirlərimiz yol hərəkəti iştirakçıları tərəfindən çox müsbət qarşılanır və uşaqlar tərəfindən çəkilmiş rəsm işlərinə böyük maraq göstərilir, deyə Rüfət Quliyev qeyd edib. Polis polkovnik leytenantı vurğulayıb ki, hər bir yol polisinin əsas funksional vəzifələrindən biri yol hərəkəti iştirakçılarının təhlükəsizliyinin təmin olunmasıdır. Bunun üçün lazımi tədbirlər davamlı olaraq əməkdaşlarımız tərəfindən aparılır. Maarifləndirmə yolu ilə bunu etmək olduqca vacibdir. Müasir dövrdə əhali sosial şəbəkələrə böyük maraq göstərir. Daxili İşlər Nazirliyinin rəhbərliyi bunu nəzərə alaraq və əhalinin Daxili İşlər Nazirliyi Baş Dövlət Yol Polisi İdarəsinin fəaliyyəti ilə bağlı geniş məlumatlandırılması, eləcə də maarifləndirici tədbirləri keçirilməsi üçün DYP Polis Azərbaycan adlı Instagram səhifəsi yaradılmasına göstəriş verdi. Həmin səhifədə geniş şəkildə baş verən yeniliklər və ən vacib olan məlumatlar ictimaiyyətə təqdim olunur. Odur ki, DYP Polis Azərbaycan adlı Instagram səhifəsini izlənməsinə yol hərəkəti iştirakçılarını dəvət edirik. Rüfət Quliyev bildirib ki, Baş Dövlət Yol Polisi İdarəsi bütün hərəkət iştirakçılarına təhlükəsiz yol diləyi ilə yol hərəkəti qaydalarına əməl etməyi tövsiyə edir.